بسم الله الرحمن الرحيم Mərhəmətli və rəhimli Allahın adı ilə. İdən şəmsu kuvvirat və idən nücumun kədərat və idən cibəlu suyirat. Günəş sarınacağı zaman, ulduzlar soluxub sönəcəyi zaman, dağlar hərəkətə gətiriləcəyi zaman. Və idən işaru uttilat və idən vuhuşu huşirat. Boğaz dəvələr başlı başına qalacaqları zaman, vəhşi heyvanlar bir yerə toplanılacağı zaman. Və idəl biharu succirat və idən nufusu zuvicət. Dənizlər alovlanacağı zaman, hər kəs öz tayına qovuşdurulacağı zaman. Və idəl məvudətü suilət bi əydənbin qutilət. Diri-diri torpağa bastırılmış qız uşağı soruşulacağı zaman, hansı günaha görə öldürülmüşdür? Və idə s-suhufu nuşirat və idə s-səmə-u kuşitat. Səhifələr açılacağı zaman, göy qopardılacağı zaman. Və idəl cəhimu su'irat və idəl cənnətu uzlifət. Cəhənnəm alovlandırılacağı zaman, və cənnət möminlərə yaxınlaşdırılacağı zaman alimat nefsun ma ahdarat hər kəs bu gün üçün özünə nə tədarük etdiyini biləcəkdir. Fəla uqsimu bil xunnasil cəvaril kunnas vəl-leyli idə əs'əs vəs-subhi idə tənəffəs. And içirəm gecə çıxıb gündüz batan ulduzlara, seyrə çıxıb gizlənən səyyarələrə, qaralmaqda olan geciyə və açılmaqda olan səhərə. İnnehu la qawlu rasulin kerim. Həqiqətən bu, göndərdiyimiz möhtərəm bir elçinin sözüdür. Zi quvvətin indədil arşi məkinin muta'in thəmmə əmin. O elçi ki qüvvətlidir, ərşin sahibi yanında böyük hörmət sahibidir. Orada itaət ediləndir, etibarlıdır. Və mə sahibukum biməcnunin və ləqad rəəhu bil ufuqil mubin və mə huvə aləl qaybi bidanin. Sizin dostunuz Muhammed divanə deyildir. O, Cəbraili aydın üfüqdə gördü. O, qeybdən də xəsislik edən deyildir. وَمَا هُوَ بِقَوْلِ شَيْطَانٍ رَجِيمٍ فَأَيْنَ تَذْهَبُونَ Bu Qur'an daşqala olunmuş şeytanın sözü də deyildir. Elə isə ondan üz döndərib hara gedirsiniz? إِنْ هُوَ إِلَّا ذِكْرٌ لِلْعَالَمِينَ لِمَنْ شَاءَ مِنْكُمْ أَنْ يَسْتَقِيمَ Bu, aləmlərə yalnız bir nəsihətdir. Sizlərdən doğru yolda olmaq istəyənlər üçün. وَمَا تَشَاءُونَ إِلَّا أَنْ يَشَاءَ اللَّهُ رَبُّ الْعَالَمِينَ